Bizim dinimizdə ibadətlərlə bağlı iki məsələ var. Bir, ibadətin düzgün yerinə yetirilməsi. İki, ibadətin Allah yanında, Allah dərgahında qəbul olunması. Bunları bir-birindən ayırmaq lazımdır. Ola bilər sənin qıldığın namaz düzgün ola, aldığın dəstəmaz düzgün ola, etdiyin əməl, tutduğun oruc düzgün ola, batil olmaya, sənə qəza yazılmaya, namaz qılmamısan deyə, oruc tutmamısan deyə səni cəhənnəmə göndərməzlər. Bu namazın düzgündür, orucun düzgündür, səhihdir, batil deyil. Amma görəsən Allah yanında da bu etdiyin əməl qəbuldur. Bir adam namazı, dəstəmazı düzgün aldı, namazını da düzgün iki rükət sübh namazını qıldı. Amma niyyətində riya var idi. Özünü reklam etmək, başqasına göstərmək var idi. Onun etdiyi əməli düz eləyib, dəstəmazı səhihdir. Amma niyyəti səhv olduğuna görə əməli batildir. Namaz, oruc, həc, dinimizdə göstərişlər ki var, onlar hamısı. Bir onun vacib hissəsi var, eləyirik, etməliyik, gərək qılaq namazı. Amma Allah yanında qəbul olunmağı çox mühümdür. Namazın rükusu yerində, səcdəsi yerində, salamları yerində namazın qutardı, namazı batil deyil. Ona qəza yazılmaz. Cəhənnəmə düşməz ki, sən niyə namaz qılmamsan? Amma Allah görəsən o namazı qəbul elədi. Axı bu namazın bir hikməti var idi. Bu namazın bir fəlsəfəsi var idi. Oruc tutub ac qalmağın bir səbəbi var idi. Allah istəyirdi bu namazla, orucla bizi kamilləşdirsin. Bizi kamil bir bəndə eləsin. Onun bizim qıldığımız namaza, tutduğumuz oruclara ehtiyacı yoxdur. Nəsə var da bizə deyib, dur səhər çağı məni yad elə. Amma bu namaz bizi dəyişməsə, bu oruc bizi dəyişməsə, həccə gedməyimiz bizi dəyişməsə, Kərbəlaya hər il gedməyimiz bizi dəyişməsə, o ibadətin həqiqi fəlsəfəsi, hikməti yerinə yetirilməyib. Məsələn, namaz. Namaz nə deyir bizə? Namaz deyir, sən Allahın qabağında əyildin. Sonra gedib başqasının qabağında əyilmə. Pula görə, dünyaya görə, maddiyyata görə, şəxsiyyətini qoru, yeganə əyilmək qabağında layiq olan varlıq Allahdır. Düzdür ya yox? Yəni namazda əyiləndən sonra daha başqasının yanında əyilmə. Yox, sən namaz qıl. Namazda ruku elə Allahın qabağında. Səcdəyə ged, amma namaz qutarandan sonra ged bir dənə varlığının qabağında əyil. Bir dənə zalimin qabağında dizlərini at yerə. Yox, bu həqiqi namaz deyil. Bu namaz səni çox aparmaz. Hə, mən namaz qılmayayım. Yox, qılmalısan. Namaz Allahla rabitədir. Bu rabitə kəsilməməlidir. Amma bil, hey oturub durmaqla bu namazı adət halına alacaqsan, amma namazın şirinliyini dadmayacaqsan. Əgər həqiqi namaz olsa, namazın düzgünlüyündən, səhihliyindən əlavə Allah yanında qəbul olmağı da yerində olsa, dinimiz nə deyir? Namazı qurtaran kimi, payız fəslində ağacı tərpədərsən, yarpaqlar ondan necə tökülər ha? Günahlar da belə bizdən tökülüb gedər. Həqiqi namaz qılarsan. Həc, çox böyük savabı var. Amma həccin fəlsəfəsi nədir? Ged Allahın evini ziyarət elə, Kəbənin başına dolan. Allahın evinə ged. Yəni mən başqasının evinə dolanmamalıyam. Başqasının qapısına üst tutmamalıyam. Həcdə ged qurban kəs, yəni sən nəfsivin başını kəs. Həcdə ged şeytana daş at, yəni sən daha həcdən qaydandan sonra şeytanla yoldaşlıq eləmə. Şeytanla bəziləri bəzən elə yoldaşlıq eləyir ki, birazdan şeytana müəllimlik eləmək bacarır. Şeytan deyir, mən səndən öyrəndim. Qur'an-ı Kerimdə buna uyğun ayələr var. Şeytan insana deyir, küfr elə, Qur'an-da ayədir. O küfr eləyəndən sonra elə bir həddə çatır ki, şeytan ona qayıdıb deyir ki, Qur'an ayəsidir. Mən aləmləri Rəbb olan Allahdan qorxuram. Da belə də yoxdur. Bu həc dəyişməlidir. Belə bir həcc olarsa, həqiqi şeytana daş atarsa, həqiqi nəfsinin başını qurban kəsərsə, həci axırıncı həcc əməllərin yerinə yetirəndə ona belə xitab olunur. Hacı, bütün günahların bağışlandı. Bundan sonra daha ehtiyatlı ol ki, köhnə günahlara qayıtmayasan. O həcc odur. İndi gələr Ramazan ayına. Bu orucluğun da əsl hikməti, fəlsəfəsi odur ki, bu Ramazan ayı bizi dəyişməlidir. Yəni mən yeməyim, içməyim, yəni nə? Görün Peyğəmbərimiz Allahın salamı olsun ona və əhl-i beytinə nə buyurur? Peyğəmbər bir gün sahabələrin hüzurunda belə bir söz dedi. Kim, hər kəs Ramazan ayının gündüzlərini oruç tutarsa, gecələrini ibadət edərsə, üzr istirəm ağsaqqallardan, öz ayıb yerini haramdan qoruyarsa,
şəhvətini qoruyarsa, öz dilini günahdan qoruyarsa, gözünü harama yumarsa, qulaqlarını günaha bağlayarsa, yaxud da insanlara əziyyət etməzsə, nə qazanır? Görür Peyğəmbər nə deyir? Allahın salamı olsun ona və əhli beytinə. Anadan olduğu gün kimi günahları paçlanıb təmiz olar. Məsum. Paçlandı. Bunu eşidən sahabələr dedilər. Bu necə də gözəl xəbərdir. Nə gözəl hədisdir Peyğəmbər. Oruç tutaq. Allah bizi elə bağışlasın ki, elə bir təzə anadan olmuş körpə uşaqdır. Amma Peyğəmbər görün nə dedi Allahın salamı olsun ona və əhli beytinə. Bunun necə də çətin şərti var. Gözəl sözdür, gözəl xəbərdir. Amma şərti də ağırdır, çətindir. Oruzu tutdun, gözün də gərək oruz ola. Qulağın da bədən üzvlərin oruz ola. Bu ibadətlər ki var, bir ay oruç tuturuq, bu orucluq bizi dəyişməlidir. Namaz bizi dəyişməlidir. Bizdə mənəvi yüksəklik olmalıdır, kamillik olmalıdır. Əks halda, hətta bizim dinimiz bizə xəbərdarlıq eləyir. Mən Peyğəmbərin kəlamını oxuyuram. Allahın salamı olsun ona və əhli beytinə. Görün nə deyir? Çox dəhşətli hədisdir. Peyğəmbər belə buyurur. Allahın salamı olsun ona və əhli beytinə. Hər kəsdə üç sifət olsa, üç xasiyyət olsa, namaz qılsa da, oruç tutsa da, həccə getsə də, ümrəyə getsə də, mən müsəlmanam desə də, o münafiqdir, iki yüzlüdür. Bir, danışanda yalan danışa. Namaz qılır, oruç tutur, həccə də gedir. Peyğəmbər deyir, danışanda aldadır. İki, vədə verəndə vədəsinə xilaf çıxır. Üstündə durmur. Üç, ona əmanət tapşırılanda əmanətə xəyanət edir. Söhbət düşəndə deyir, mən neçə qat hacıyam. Gündüzlər orucam. Gəl çörək yiyə, deyir, mən orucam, əli, iftar açacaqam. Namaza durur gecə namazına. Amma Peyğəmbər deyir, bu üç dənə xüsusiyyəti yalan danışırsa, aldadırsa, danışanda aldadırsa, vədə verəndə, vədəsinə xilaf çıxırsa, əmanət veriləndə xəyanət edirsə, mən müsəlmanam deyirsə, o münafiqdir, iki yüzlüdür, hələ həqiqi müsəlman deyil. Ona görə qardaşlarım, bu Ramazan ayı bizi dəyişməlidir. Həc, ibadət, bunlar hamısı vacib deyə, olunmalı deyə, bunlar bizim vacib əməllərdir. Sanki bir adam ki, idman eləmək istəyir, idmanda nəticələr əldə eləmək istəyir. O idman eləməlidir, sağlamlığına fikir verməlidir, yeməsinə fikir verməlidir, hər şeyinə. Amma həqiqi idmançı olmaq istəyirsə, birinci yeri tutmaq istəyirsə, yüksək dərəzələ qalxmaq istəyirsə, o cərə həqiqi idmanın qayda qanunlarına əməl eləyə birinci yeri tuta.